Salam, Qanlıoçun gündəlik xəbərlərini izləyirsiniz. Əvvəlcə də xəbər başlıqlarına nəzər salaq. Əhəd Abıyev xəstəxanaya yerləşdirildi. Aslan İsmayılovun evinə polislər göndərildi. Yeni büdcə zərfi açıqlandı. Daşkəsən rayon icra hakimiyyətinin başçısı Əhəd Abıyev xəstəxanaya yerləşdirilib, əməliyyat olunduğu deyilir. Daşkəsən rayon icra hakimiyyətinin başçısı Əhəd Abıyevin səhhətində problem yaranıb. Əhəd Abıyev Bakıda yerləşən klinikalardan birində böyrəyindən əməliyyat olunub. Onun urologiya şöbəsində yerləşdiyi bildirilir. Əhəd Abıyev səhhətində yaranan problemlə əlaqədar olaraq hazırda məzuniyyətə çıxıb. Məsələ ilə bağlı açıqlama verən Daşkəsən rayon icra hakimiyyətinin başçısı əməliyyat olduğunu təsdiqləyib. Böyrəyimə duz yığıldığı üçün şiş əmələ gəlmişdi. Həmçinin böyrəyimdə kreatinin miqdarı artmışdı. Mərkəzi gömrük hospitalında əməliyyat olundum. Əməliyyatı lazerlə elədilər. İndi özümü yaxşı hiss edirəm. Şükür Allaha, hər şey qaydasındadır. 2019-cu ilin büdcə gəlirləri və xərcləri məlum olub. Yeni büdcə zərfi açıqlanıb. Azərbaycanın 2019-cu il dövlət büdcəsinin gəlirləri 22.917.5 milyon manat, xərcləri 24.780.1 milyon manat proqnozlaşdırılır. Bu barədə 2019-cu il dövlət büdcə zərfinə istinadən xəbər verilir. 2019-cu il dövlət büdcəsi gəlirləri üzrə proqnozun 7.316 milyon manatı və ya 31.9% Vergilər Nazirliyinin xətti ilə daxil olmaların 11.364.3 milyon manatı və ya 49.6% Azərbaycan Respublikası Dövlət Neft Fondundan transferlərin 3.451.6 milyon manatı və ya 15.1% Dövlət Gömrük Komitəsinin xətti ilə daxil olmaların 785.6 milyon manatı və ya 3.4% isə digər gəlirlərin payına düşür. Beynəlxalq maliyyə qurumları tərəfindən növbəti il üçün xam neftin bir barelinin 60-70 dollar ətrafında proqnozlaşdırılması və digər qlobal amilləri nəzərə almaqla 2019-cu il dövlət büdcəsinin neft gəlirlərinin hesablanmasında orta ixrac qiyməti 60 ABŞ dolları nəzərdə tutulub. Nazirdən Azərbaycanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv olması ilə bağlı iddialara münasibət var. Bunu RIA Novosti müsahibəsində Xarici İşlər Naziri Elmar Məmmədyarov Azərbaycanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv olmasının mümkünlüyü barədə sualı cavablandırarkən deyib. Biz kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı üzvü olan bütün dövlətlərlə geniş ikitərəfli dialoq və qarşılıqlı faydalı bərabər əməkdaşlıq əlaqələrini inkişaf etdiririk. Təbii ki, Azərbaycana qarşı hərbi təcavüz siyasətini davam etdirən, ölkəmin beynəlxalq səviyyədə tanınan ərazilərini işğal edən, həmin yerlərdə azərbaycanlıların ucdan tutma qanlı etnik təmizlənməsini həyata keçirən Ermənistan bu mənada istisna təşkil edir deyə nazir vurğulayıb. Vəkil, Visa hüquq firmasının rəhbəri Aslan İsmayılov xuliqanlıqda təqsirləndirildiyi cinayət işinə Binəqədi rayon məhkəməsində qərəzli baxılmasını əsas gətirərək prosesdə iştirak etməkdən imtina edirdi. Bu iş üzrə təyin olunmuş son iki məhkəmə iclasında Aslan İsmayılov getmədiyinə görə Hakim Mir Heydər Zeynalov onun haqqında məcburi gətirilmə qərarı çıxarıb və vəkilin evinə polislər göndərilib. Binəqədi rayon polis idarəsinin rəisi Namiq İsmayılovdan soruşdum ki, niyə icra eləmirsiniz? Deyirdi ki, bizə qərar gəlməyib. Həmin Namiq İsmayılov bizim evimizə bir qoşun adam göndərib. Bir video yayılmışdı. Orada Hafiz Hacıyev jurnalist dostu Namiqlə hədələyirdi. Bu həmin Namiqdir. Aslan İsmayılov ona qarşı təqiblərə görə prezidentin köməkçisi Əli Həsənovu, Ədliyyə naziri Fikrət Məmmədovu ittiham edib. Bütün bunlar mənim Milli Onkologiya mərkəzindəki korrupsiyanı ifşa etməyimdən sonra başladı. Hər şeyimi əlimdən alıblar. Vəkillər kollegasından uzaqlaşdırıblar. Nümayəndə kimi məhkəmə işlərinə çıxmağıma imkan vermirlər. Bir yerdən qazancım yox. Ancaq mən ləyaqətsizlərin qarşısından qaçmaram. Kiməsə görə yox, məhz özümə görə. Mənim üçün haqsızlığa, şərəfsizliyə susmaq, o əməllərə şərik olmaqdır. Ötən həftənin sonunda Beynəlxalq Qızıl Xaç Komitəsinin Bakı nümayəndəliyinin əməkdaşları hazırda 9 saylı cəza çəkmə müəssisəsində saxlanılan Zərdab rayon prokurorluğunun keçmiş müstəntiqi Rüfət Səfərovla görüşüb.
Onun sözlərinə görə, Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri Rüfət Səfərovun sağlamlıq durumu, qidalanması və saxlanma şəraiti ilə maraqlanıblar. Rüfət Səfərov hazırda saxlanma şəraiti, qidalanmasının və ona qarşı münasibətin normal olduğunu bildirib deyə vəkil qeyd edib. Rüfət Səfərov hüquqi və universal humanitar prinsiplər təşviq etdiyinə görə nümayəndəliyin əməkdaşlarına təşəkkür edib. Ona qarşı əvvəllər olan işgəncə faktına görə ərizəsinin Avropa Məhkəməsi tərəfindən icraata qəbul edildiyini bildirib. Bu gün olan xəbərlərimiz bu qədər. Sabah yenidən görüşmək ümidi ilə salamat qalın.